Azərbaycan televiziyasında xəbərlərin 9-u olan buraxılışını izləyirsiniz. Hər vaxtınız xeyir. Bugün 1918-ci ilin martında Azərbaycanlılara qarşı törədilən soyqırımından 106 il ötür. Erməni daşnaqların hücumları nəticəsində müxtəlif bölgələrdə 50 minə yaxın Azərbaycanlı qətlə yetirilib. Ötən əsr boyu erməni milliyyətçiləri Azərbaycan xalqına qarşı ağla sığmaz vəhşiliklər törədib. Xocalı, Başlıbel, Qaradağlı, Ağdabənd, bütün yaşayış məntəqələrin adları təəssüf ki, xoşbəxt və firavan zamanla deyil, törədilən ağla sığmaz vəhşiliklərlə yadda qaldı. Xocalı soyqırımı zamanı 613 nəfər qətlə yetirilib, 487 nəfər ağır yaralanıb. 8 ailə isə tamamilə məhv edilib. Kəlbəcər rayonunun Başlıbel kəndində erməni terrorçuları 27 nəfəri qətlə yetirib, 19 nəfəri isə girov götürüblər. Kəlbəcərin digər bir kəndi Ağdabandda isə ermənilər 67 nəfəri qətlə yetirib, 779 nəfər dinç sakinə müxtəlif işgəncələr veriblər. Xocavənd rayonunun Qaradağlı kəndində törədilən qətliyyəm zamanı əhalinin hər 10 nəfərindən biri. Ümumilikdə 90 nəfərə yaxın mülki şəxs amansızlıqla qətlə yetirilib. Kənddə 200 yaşayış evi, 1 mədəniyyət evi, 320 yerlik orta məktəb, 25 çarpaylı xəstəxana binası və digər sosial obyektlər dağıdılıb. 1918-ci ilin mart-aprel soyqırımları amansızlığına və miqyasına görə bəşər tarixin ən qanlı faciələrindəndir. 1918-ci ildə baş verən dəhşətli hadisələrə 1998-ci ilin martın 26-sında ümummilli lider Heydər Əliyevin imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmanı ilə adekvat siyasi qiymət verilib. Həmin vaxtdan hər il martın 31-i ölkəmizdə Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur. Cinci ilin mart-aprel aylarında Azərbaycanda törədilən soyqırımı amansızlığına və miqyasına görə bəşər tarixinin ən qanlı faciələrindəndir. Azərbaycana qarşı erməni qəsbkarları tərəfindən, təcavüzkarları tərəfindən edilən soyqırımı ən dəhşətlilərindən biridir. Və uzun müddət, inanılar ki, 20-ci əsrdə Azərbaycan xalqına qarşı, Azərbaycan millətinə qarşı erməni təcavüzkarları tərəfindən olunan soyqırımları Azərbaycan xalqına böyük yaralar vurmuş. 1918-ci il martın 30-undan aprelin 3-ünə dək Bakı Sovetinin mandatı altında fəaliyyət göstərən Daşnaq Bolşevik Silahlı Dəstələrinin Azərbaycanlara qarşı törətdikləri soyqırımı nəticəsində təkcə Bakıda 12 mindən çox Azərbaycanlı qətlə yetirilib, 10 minlərlə insan itkin düşüb. Tarixi mənbələrdə Şalyanın rəhbərlik etdiyi silahlı bolşevik erməni daşnaq dəstələrinin Azərbaycanlıların cəsədlərini yanan binalara, quyulara, dənizə tökməsi öz əksini tapıb. Bu səbəbdən soyqırımı qurbanlarının dəqiq sayının hesablanması mümkün olmayıb. Həmin vaxt nəşr olunan Naşqovus qəzeti hadisələri belə təsvir edirdi. Hər tərəf meyitlərlə doludur, yanıb kül olmuş, doğranmış, eybəcər hala salınmış meyitlər. Həmin dəhşətli günlərin şahidi olmuş Kluge familiyalı bir alman isə baş verənləri sonralar belə xatırlayırdı. Ermənilər Azərbaycanlıların məhlələrinə soxularaq hər kəsi öldürür, qılınçla parçalayır, süngü ilə dəlmədeşi edirdilər. Qırğından bir neçə gün sonra bir çuxurdan qulaqları, burunları kəsilmiş, qarınları yırtılmış 87 Azərbaycanlının cəsədi çıxarılmışdı. Ermənilər uşaqlara acımadıqları kimi yaşlılara da rəhm etməmişdilər. Bolşevik Daşnaq birləşmələri aprelin sonuna dək Şamaxı qəzasının 110, Qarabağın 157, Gəncə qəzasının 272, Qars vilayətinin 98, Quba qəzasının isə 167 kəndini yandıraraq talan edib, əhalisini amansızlıqla qətlə yetirib. Şamaxıda 20, Quba qəzasında isə 16 mindən çox dinç sakinin həyatına son qoyublar. 2007-ci ildə Qubada aşkarlanan kütləvi məzarlıq ermənilərin 1918-ci ildə xalqımıza qarşı törətdiyi soyqırımın əyanı sübutudur. 1918-ci ilin mart-iyul aylarında erməni quldur dəstələri Azərbaycanın demək olar ki, bütün ərazilərində
dinç əhaliyə qarşı soyqırım törətmişlər. 5 ay ərzində 50 mindən çox soydaşımız erməni faşizminin qurbanı olmuşdur. İrəvanda və onun ətrafında 132 min Azərbaycanlı qətlə yetirən ermənilər törətdikləri soyqırımlar zamanı dini, mədəni, tarixi abidələrimizi də yandırıb, dağıdıblar. Zəngəzur qəzasında 115 kəndi məhv edib, 10 minə yaxın Azərbaycanlının həyatına son qoyublar. Ümumilikdə isə 1918-1920-ci illərdə Azərbaycanlılara qarşı həyata keçirilən soyqırımı nəticəsində 500 mindən çox insan doğma torpağından qovulub və vəhşicəsinə öldürülüb. 20-ci əsrin sonlarında da Azərbaycanlılara qarşı soyqırımları davam etdirən ermənilər 1992-ci ilin fevralında Xocalı əhalisinə misli görünməmiş divan tutublar. Xocalı soyqırımı isə heç vaxt xalqımızın yaddaşından silinməyəcək. Heç vaxt Azərbaycan xalqı bu qanlı cinayəti unutmayacaq. 32 il bundan əvvəl Ermənistan dövləti bu qanlı faciəni törədərək günahsız insanları qətlə yetirmişdi. Tarixin son 200 illik səhifələri vərəqləndikcə erməni vəhşiliyinin tükürpədən yeni cinayət faktları, çoxsaylı dəlil və sübutlar aşkarlanır. İşğaldan azad edilən ərazilərimizdə aşkarlanan kütləvi məzarlıqlar ermənilərin müxtəlif dövrlərdə azərbaycanlıları xüsusi qəddarlıqla qətlə yetirdiyinin, soyqırma məruz qoyduğunun sübut və dəlilləridir. 2020-ci ildə 2-ci Qarabağ müharibəsi, ötən il isə bir günlük antiterror əməliyyatı ilə Azərbaycan tarix boyu xalqımıza qarşı törədilən bütün cinayətlərin cavabını verərək ədaləti bərpa etdi. Böyük Ermənistan mifini döyüş meydanda darmadağın edərək şəhidlərimizin qisasını aldı. Südabə Cahangirli, Elşad Həsənov, ASTV Xəbər. 31 mart Azərbaycanlıların soyqırımı günü radikal erməni qruplaşmalarının irqari seçkiliyi və dözümsüzlüyünün qurbanı olan, sistematik etnik təmizləmə və soyqırımına məruz qalan günahsız həmvətənlərimizin xatirəsinin yad edildiyi gündür. Xarici İşlər Nazirliyinin soyqırımı günü ilə bağlı yaydığı bəyanatda belə qeyd edilib. Bəyanatda tarix boyu Azərbaycanlıların doğma torpaqlarından etnik təmizləməsinin həyata keçirilməsi istiqamətində mövcud bütün üsullardan istifadə edən radikal ermənilərin 1918-ci ilin mart-aprel aylarında həmvətənlərimizə qarşı amansız qırğınlar törətdiyi vurğulanıb. Bildirilib ki, tarixdən dərs çıxarılması, bu kimi qanlı hadisələrin bir daha baş verməsinin qarşısının alınması, cinayətkarların cəzasızlığına son qoyulması, hazır ki, post-münaqişə dövründə bölgədə sülh üçün yaranmış imkanların dəyərləndirilməsi baxımından olduqca əhəmiyyətlidir. Bu istiqamətdə Ermənistanda yenidən revanşizmin baş qaldırmasına yol verilməməsi bu ölkənin rəhbərliyi ilə yanaşı beynəlxalq ictimai ...həyətin əhəmiyyətli dərəcədə asılıdır, deyə bəyanatda qeyd olunub. Müdafiə Nazirliyi son zamanlar Ermənistan-Azərbaycan şərti sərhədinin müxtəlif istiqamətlərində Ermənistan Silahlı Qüvvələrinin canlı qüvvəsi, zirehli texnikası, artilleriya qurğuları, habelə digər ağır atəş vasitələrinin cəmləşdirilməsi və qoşunların intensiv hərəkəti ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycana qarşı hər hansı hərbi təxribat cəhdi olarsa, onun qarşısını ordumuz qətiyyətlə alacaq. Vəziyyətin gərginləşməsinə və baş verə biləcək hər hansı təxribata görə bütün məsuliyyət tamamilə Ermənistan və onun havadarlarının üzərinə düşəcək. Bəli, Bolşevik erməni silahlı dəstələrinin qətlə yetirdiyi 10 minlərlə Azərbaycanlının xatirəsi hər il Qubada yerləşən soyqırımı memorial kompleksində xüsusilə anılır. Bu kompleks gələcək nəsillərin milli yaddaşını qorumaq və soyqırımı qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə inşa olunub. Hazırda əməkdaşımız Elnur Teymurov bizimlə birbaşa bağlantıdadır. Daha ətraflı məlumatı ondan eşidəcəyi. Elnur, buyur, efirdəsən, səni eşidirik. Bəli, düz 106 il öncə mart və aprel aylarında Respublikamızın müxtəlif bölgələrində erməni daşnaq hərbi birləşmələri tərəfindən insanlar, mülki şəxslər təcavüzə məruz qalmışlar və Respublikamızın
bölgələrində soyqırım aktı törədilmişdi və Quba qəzasında da xeyli insan, ardasa 16 minə yaxın insan həmin məkirli siyasətin qurbanı oldu. 167 kənd yerlə yeksan oldu. 3 minə yaxın ev isə tamamilə yandırıldı. Onu qeyd etmək istəyirəm ki, bir neçə il öncə, daha dəqiq desək 2007-ci ildə durduğumuz bu ərazidə qazıntı işləri aparılarkən təsadüf nəticəsində burada kütləvi məzarlıq aşkarlandı və dərhal əraziyə mütəxəssislər, tarixçilər, tədqiqatçılar cəlb olundu və araşdırmalar nəticəsində məlum oldu ki, iki quyudan ibarət həmin o kütləvi məzarlıqda 400-ə yaxın insanın qalıqları aşkarlandı və o da müəyyən olundu ki, həmin şəxslər məhz 1918-ci ilin qurbanlarıdır və erməni təcavüzünə məruz qalan şəxslərin cəsədlərinin qalıqlarıdır və təbii ki, həmin belə deyək, tarixi unutmamaq üçün, belə deyək, dünya ictimaiyyətinə çatdırmaq üçün Quba Soyqırım Memorial Kompleksi inşa edildi bu ərazidə və burada faktlarla, dəlillərlə, sübutlarla həmin o qanlı hadisənin, soyqırımın faktları hal-hazırda insanlara, buranı ziyarət edən şəxslərə təqdim olunur, məlumatlandırılır və bu bir neçə il ərzində Quba Soyqırım Memorial Kompleksini 1 milyondan artıq insan ziyarət edib və bugün də ziyarət olacaq. Respublikamızın müxtəlif bölgələrindən də bura həmin bu ərazini ziyarət etməyə gələcəklər. Onu da xüsusi vurğulayım ki, gün ərzində ASTV komandası Qubadan hədəf verilişinin belə deyək, hədəf verilişi efirə gedəcək və həmin verilişdə də həmin soyqırımla bağlı detallarla, faktlarla söhbətlər aparılacaq və bu barədə ətraflı məlumat veriləcək. Bizim çatdıracaqlarımız isə hələlik bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Bəli, əməkdaşımız Elnur Teymurov bizə məhz Qubada törədilən müsibətlərlə bağlı xatırlatma edərək memorial kompleksin qarşısından məlumatları çatdırdı. Bəli, düz 106 il bundan əvvəl bugündən başlayaraq qadınlar, qocalar, uşaqlar xüsusi amansızlıqla öldürüldülər. Məzarlar güllələndi, tarixi abidələr, mülklər yandırıldı, evlər talandı. Bu, Qubanın Alpan kəndində erməni daşnaq birləşmələrinin törətdiyi insanlığa sığmayan cinayətin kiçik bir mənzərəsidir. Yaxın keçmişdə yaşadığımız bu tarixdən bizi 106 il ayırır. Təqvimlər 1918-ci ilin 31 martını göstərir. Azərbaycanın başı yenə dərddədir. Ermənilər bu torpaqlarda su yerinə qan axıdırdılar. Soyqırımın miqyası geniş idi. Ölkənin mərkəzindən başlayaraq ən ucqarını əhatə edirdi. Qubanın Alpan kəndini də. Bir qısım insan qaçıb özləri meşələrdə, çöllərdə öz canlarını qurtarıb, amma evlərdə qalan xəstə, qoca, nə bilim, əlil onlara qarşı çox vəhşiliklər törədiblər. Heç bir insanı dəyərlərə sığmayan hərəkətlər törədiblər. İnsanlar gəlib görüblər ki, bədən orqanlarını kəsiblər, gözlərini çıxarıblar. O dövrün tədqiqat komissiyasının məlumatına görə burada 104 ailəyə maddi və mənəvi ziyan dəyib. Təbii ki, bütün bunlar cavabsız qalmayacaqdı. 228 il əvvəl Çar qoşunlarının komandanlarından Bulqakovun diz çökdürüldüyü bir yerdə erməni quldur dəstələri də geri oturdulacaqdı. Alpanlılar onlara qarşı 3 qrup yaradırlar. Biri ki, kəndin yüzbaşısı Qədir yüzbaşının 40 nəfərlik dəstə, bir bəylərbəyi olub, bu ətraf ərazinin bəylərbəyi, Azay bəyin dəstəsi olub, bir də ki, Beybala bəyin. Yəni, bunlar müqamət göstərilib, basqın Şimi dərəsi ilə olur. Orada Beybala bəyin başçılığı ilə kəndin əsas aparıcı, yəni ki, mülkədarı onun başçılığı ilə müqamət göstərilir. 100 ildən artıq bir zaman keçib 31 mart soyqırımından. Amma izləri hələ də qalır. Erməni vandallığı Alpanda təkcə insanları
evləri, mülkləri əhatə etmirdi. Kəndin məzarlığı, tarixi yerləri də azğınlaşmış qüvvələrin diqqət mərkəzində idi, hədəfində idi. Və bu məzarın üzərindəki top mərmisinin izi də həmin günlərin yadigarıdır. Kəndin qədim qəbirstanlığıdır bura. Salamat qalan az məzar görərsiz. Güllələnmiş məzarlar deyir sakinlər olaraq. 1905-ci ildə də bu kənddə eyni qırğınlar törədilib. Səbəbsiz deyil, çünki Alpanın tarixi kökləri çox dərinlərə gedir. Erməni daşnaq birləşmələri Albaniya dövlətinin yadigarlarından olan, türk izlərini özündə daşıyan bu yaşayış yerini məqsədli şəkildə yox etməyə çalışıblar. Məqsəd də bu idi ki, türklərə məxsus, müsəlmanlara məxsus olan nə tarixi abidə varsa, onları yer üzündən silmək. Çünki onların məqsədi bilirik ki, burada dırnaqarası böyük Ermənistan yaratmaq məqsədi idi. Yəni, bu xalqa məxsus olan nə maddi mədəniyyət nümunələri varsa, onları hamısını yıxıb, dağıtıb, məhv etmək. Yəni, bu məqsəd nə olub, bu hərəkətləri törədiblər bunlar. Əslində, bu cəhdlərin hamısı boşa gedib, ona görə ki, nə qədər yəni silməyə çalışsalar da xalqın bəli, başında bəli, qalın yəni, və gördüyünüz kimi, bəli, ötürülüb. O erməni xisləti nə qədər o qəddar olsa da, nə qədər o mənfurluğu olsa da, yenə onu silə bilmirlər. Xalqın o yaddaşından bu gördüyümüz tarixi abidənin yenə izləri qalıb, insanlar bilirlər ki, bunları erməni vəhşiliyinin belə deyə də törənməsinin nəticəsidir bunlar. Söhbət Subaba türbəsindən gedir. Ermənilər onu yandırıblar. 15-ci əsrdə Dərbəndə səfəri zamanı yolda dünyasını dəyişən Sufi Mikail uyuyur bu türbədə. Şeyx Cüneydin müridlərindən olan Sufinin məzarı üzərində Şah Təhmasib türbə tikdirir. Alpan cəmatının sonradan Subaba adlandırdığı bu yer indi tarixi abidə kimi qorunur. Nə qədər zərər vurublar, bax, təkcə Alpan kəndinə. Onu da qeyd edim ki, ümumiyyətlə bizim bu Alpan kənd tarixin həmişə bəylər kəndi kimi tanınır. Yəni, burada zəngin adamlar çox olur. Yəni, insanların evində zinət əşyası, xalı, xalçası, palazı, nə bilim, qiymətli əşyaları çox olur. Yəni, o dövrün araşdırmalarına dövrə görə, yəni milyonların o dövr üçün, belə deyək də, xalqa, bu cəmaata çox böyük ziyan vurur, böyük maddi ziyan vururlar insanlara. 1918-ci ilin aprel-may aylarında talanlara və yanğınlara məruz qalan Quba qəzasında 167 kənd tamamilə dağıdılıb. Ümumilikdə 6000 Quba sakini soyqırımın qurbanı olub. Günel Habilqızı, Vüqar Şixəliyev, Nicat Nağızadə, Orxan Cahangir, Cavid İsmayıl, ASTV Xəbər. Erməni xisləti 106 il əvvəl də belə idi, bugün də dəyişmir. Necə ki, bundan əvvəlki 30 il əvvəl də azərbaycanlıların başına müsibətlər gətirildi. Söhbət Xocalı soyqırımından gedir. Bəli, Xocalı soyqırımında məhz bu erməni milliyyətçilərinin azərbaycanlıları təmizləmək, etnik təmizləmə siyasəti çərçivəsində həyata keçirdiyi müsibətlərdən biri idi. İndi əməkdaşımız Röya Qarabağlıya bağlanırıq, o ana harayı heykəlinin qarşısındadır. Röya, buyur, səni eşidirik. Bəli, biz məğrur, eyni zamanda Xocalı soyqırımının işgəncə, ağrı və acılarını özündə simvolizə edən ana harayı abidəsinin önündəyik. Xocalı soyqırımı bizim yaxın keçmişimizdir, amma bundan heç də uzaq olmayan digər bir keçmişimiz 1918-ci il mart soyqırımlarına nəzər salacaq ki, qeyd etdiyimiz kimi müxtəlif dövrlərdə məhz Azərbaycan qadını soyqırıma məruz qalan və bu ağrı acını yaşayan şəxs olub. Qeyd edim ki, Daşnaq erməni silahlı dəstələri məhz Azərbaycanlılara qarşı vəhşicəsinə işgəncələr həyata keçirmiş. 1918-ci il 31 martda 12 minə yaxın azərbaycanlı amansızca qətlə yetilmişdi. Elə sizin də diqqətinizə, tamaşaçılarımızın da diqqətinə bir nüansı xatırladaq və söyləyək. Qeyd edim ki, Alman yazar yazırdı. Ermənilər müsəlman məhlələrinə soğularaq hər kəsi öldürür, qılıncla parçalayır, süngü ilə dərbədeşi yedirdilər. Qırğından bir neçə gün sonra isə çuxurdan çıxarılan 87 azərbaycanlı cəsədlərinin qulaqları, burunları kəsilmişdi. Bəli, 1918-ci il hadisələrindən, soyqırımından sonra məhz aşkarlanan fakt da bugün bizim qarşılaşdığımız faktlardan biridir.
Bəli, bugün torpaqlarımız işğaldan azad olunub, ərazi bütövlüyümüz tam bərpa edilib. Bu da Azərbaycan ordusunun və Azərbaycan dövlətinin qüdrəti sayəsində mümkün olub. Bugün işğaldan azad etdiyimiz ərazilərdə məhz soyqırımın izlərini biz özümüz aşkara çıxardırıq. Hansı ki, qarşı tərəf Ermənistan tərəfindən biz tələb edirik ki, məhz həmin itkin düşmüş taleyi məlum olmayan şəxslərimizlə bağlı məlumat versin. Amma bugün biz o faktları özümüz aşkarlayaraq məhz tapıntılar nəticəsində insan qalıqlarını aşkara çıxardırıq. Bu faciələr 1918-ci ildə də başımıza gətirilmişdi. Azərbaycan xalqı məhz Xocalı soyqırımı, Qaradağlı soyqırımı, eyni zamanda Ağdaban və müxtəlif faciələrin real şahidçisi oldu regionda. Təbii ki, regionumuz üçün də sülhün bərqərar olunması istiqamətində işlər davam etdirilir, amma ən əsası isə bugün biz soyqırımları məğrur və qürurlu şəkildə yad edirik. Təbii ki, bu Azərbaycan xalqının yaddaşından silinməyəcək və tarix səhifələrində də hər zaman təkrarlanacaq. Çünki Azərbaycan xalqı bu ağrı acını, soyqırımı yaşayan, real yaşayan və regionda başına gətirilənləri dilə gətirən xalqdır və məğrur xalqdır. Bugün torpaqlarımız işğaldan azaddır. Amma soyqırma hüquqi qiymət, məsələn, qeyd edim ki, 31 mart 1918-ci il soyqırımını ilk dəfə 1998-ci ildə Ulu Öndər Heydər Əliyev məhz araşdırmaların aparılması istiqamətində işlərə başlatdı və hazırda da bu işlərin müəyyən nəticəsi əldə edilib. Təbii ki, dünyadan da bu faktları görməyi və kör olmamağı istəyirik. Bizdə hələlik bizdən bu qədər deyirik. Buyurun, söz sizdədir. Bəli, əməkdaşımız Röya Qarabağlı məhz Anaharayı heykəlinin qarşısından Xocalı soyqırımının tarixi yaddaşına, qan yaddaşımıza xatırlatma etdi. Bu cür soyqırımların heç biri Azərbaycanı qorxuda bilmədi ki, bunun nəticəsidir ki, Xocalı bugün azaddır. Dərdi böyükdür, amma təsəllimiz bugün o torpaqların əzəli sahiblərinə qayıtmasıdır. Əməkdaşımız Elnur Tofiq hazırda Xocalı soyqırımının şahidi Qarqar çayın sahilindədir. Buyur Elnur, eşidirik səni. Bəli, Xocalıdayıq. Ötən əsrin əvvəllərindən başlayaraq da sonuna qədər demək olar ki, erməni terroru dayanmadı. Azərbaycanlara qarşı başladılan məqsədli, planlı şəkildə soyqırımı davam etdi və biz də bunun şahidi olduq. Başlıbel, Ballıqaya, Ağdaban, Qaradağlı kimi faciələr məhz Azərbaycan insanına qarşı törədilmiş soyqırım hərəkətləri idi ki, həmin soyqırım cinayətlərində onlarla insan, hətta bunların da çoxu ailə olaraq qətl edildi, həyatdan silindi. Və bunun ən dəhşətli səhnəsini biz 1992-ci il fevral ayının 26-sında düşünülmüş, planlaşdırılmış şəkildə xalqımıza qarşı törədilən Xocalı soyqırımında şahid olduq. Bax, hazırda bu canlı bağlantımızı yaratdığımız ərazi Qarqar çayının Xocalıdan keçən bir hissəsidir. Niyə bu bağlantını burada yaratmışıq? Bunun da bir məntiqi var. Çünki Qarqar çay Xocalıdan Ağdama qədər hərəkət edən bir çaydır. Keçən çaydır, axan çaydır. Və bu çay vasitəsilə həmin dəhşətli gün Xocalı sakinləri də nicat tapmaq üçün bu çaya üz tutublar. Bu çayın yatağı ilə üzü Ağdama hərəkət etmək istəyiblər və çox təəssüflər olsun ki, planlı şəkildə xalqımıza qarşı qurulan bu tələdə Xocalı sakinlərinin 613 sakin qətl edildi və bu çay da çox dəhşətli mənzərələrə şahid oldu. Bu, bir daha xalqımıza qarşı başlatılan soyqırımın davamlı olduğunu sübut etmiş oldu. Bugün artıq Xocalımız, bütün torpaqlarımız kimi Xocalımız da işğal azad olunub, bəli, bugünün şahidliyini yaşayırıq, Xocalımız tikilir, qurulur, amma Xocalı niskili xalqımıza qarşı törədilən bu soyqırımın, belə deyək, köksümüzdə açdığı yara hələ çox uzun müddət göynəyəcək. Xocalıdan çatdıracaqlarım bunlardır, söz yenidən sizdə. Bəli, əməkdaşımız Elnur Tofiq bizə məhz Xocalı soyqırımının şahidi olan Qarqar çaydan ətraflı məlumatları çatdırdı. Amma məhz 106 il əvvəl bu cür müsibətlərin, ermənilərin törətdiyi soyqırımının daha bir şahidi var. O da Lənkərandakı çaydır. Məhz Lənkəranda əhatə edən bu soyqırımlar nəticəsində ermənilər törətdiyi qırğınların izini itirmək üçün cəsədləri çaya atıblar. Müzik
40-adək yaşayış məntəqəsi yandırılmaqla yerlə yeksan olunub. 2000-dən çox dinç sakin qətlə getirilib. 1998-ci ilin martında ermənilərin Lənkəranda həyata keçirdikləri soyqırımı siyasətinin ümumi statistikası təxminən belədir. Yandırılan və talan edilən kəndlər arasında Stamurdov da olub. Bu kəndi o vaxtı həmin o ordu ki gəlmişdi Lənkəran şəhərində toplaşmışdı, ordaların qazarması vardı. Oradan bizim kəndimizə, yəni Stamurdov kəndinə da top atırdılar. Top da düşürdü evə, məsələn həyətə, insan tələf olurdu, evlər dağılırdı. Bizlara nə eləmişdi bu uşaqlar, qadınlar? Onlar baxmırlar, fərqləri yox idilər, kim gəlirdilər, öldürürdülər. Asıl soyqırım idi. Qırğını dayandırmaq üçün erməni silahlı dəstələrinin başçısı Şıqqınovla danışığa gedən kənd ağsaqqalları amansızlıqla qətlə yetirilir. Onların tikə-tikə doğranan meyitləri gizli şəkildə Lənkəran çayın dənizə tökülən hissəsində, dəhnə adlanan yerdə basdırılır. Sakinlər bundan yalnız bir neçə gün sonra xəbər tuturlar. Çayın kənarında dəfn edilmiş həmin 13 ağsaqqalın tikə-tikə doğranmış meyitləri oradan yerli sakinlər tərəfindən sonradan çıxarılaraq məscidin, kənd məscidinin həyətinə, yəni bu əraziyə gətirilir və məscidin qarşısında onlar hamısı bir məzarda dəfn olunur və sonradan da onların hər birinin 13 ağsaqqalın adı burada qeyd olunur. Məsələn, birinin barmağında üzüydən, biri başındakı papaqdan ki, doğranmış vəziyyətdə, geyimindən tanıdırlar. Məsələn, bizim böylər deyərdi ki, mənim babam Şeyx Ənnağı Əbdülhüseyn oğlunun, o həmişə saqqalına həna qoyardı. Onun saqqalının hənasından, yəni ağzının doğranmış bir yerindən tanıdırlar ki, bu faziəli şəkildə şəhid olanlar həqiqətən bu 13 el ağsaqqallarıdır. Yaşlı insanlar danışır ki, o vaxt Lənkərançay erməni quldur dəstələrinin amansızcasına öldürdüyü insanların meyitləri ilə dolu idi. O yüzdən çayın üzü qırmızı rəngə çalırdı. Erməni cəlladlarının Lənkəran qəzasında o vaxt törətdikləri vəhşiliklər təkcə bu 13 ağsaqqalın qətli ilə bitmir. Eyni zamanda şəhər mərkəzi də daxil olmaqla Bilvan, Osaküçə, Kərgəlan, Gərmətük, digər kənd və qəsəbələrdə də minlərlə insan bu vəhşiliyə qurban olur. Təkcə Gərmətük qəsəbəsində 70-ə yaxın insan vəhşicəsinə öldürülür. Öldürənlərdən biri də mənim doğma əmim Yunus Nəsiroğlu Əkbərov olmuşdur. Onlar kəndin cavanlarını tövlənin birinə salmış, bir-bir onları güllələmiş, sonra tövlədən çıxıb gedmişlər. Gedəndə onlar bunlarla kifayətlənməmiş, bəlkə də onların içərisində sağ qalan adam olmasını ehtimal etmişlər və geri qayıdıb bir-bir onları yoxlayıb, yaralıları yenicə gülləbaran edib, hamısını öldürüb və çıxandan sonra o tövləyə də ot vurub yandırmışlar. İnsanlar qırğından qurtulmaq üçün meşələrdə gizləndilər. Lənkəran qəzasında və ətraflarda törədilən qanlı cinayətlərin qarşısı Nuru Paşanın rəhbərlik etdiyi Qafqaz İslam Ordusunun gəlişi ilə alındı. Pərvanə Nehmət qızı, Rövşən Məmmədov, Ayşən Cümşüdova, ASTV Xəbər. Buraxılışımızı bugündən Türkiyədə başlayan bələdiyyə seçkiləri ilə bağlı xəbərlə yekunlaşdırmaq istərdik. Bugün Türkiyədə bələdiyyə seçkiləri keçirilir. 34 siyasi partiyanın iştirak etdiyi seçkidə 61.441.882 seçici səs verəcək. Səs vermə artıq başlayıb. Ölkənin şərqindəki 32 bölgədə vətəndaşlar yerli vaxtla saat 16-ya qədər səs verə biləcəklər. Digər bölgələrdə isə səs vermə saat 8-dən 17-yə qədər davam edəcək. Bütün ölkə üzrə 206.845 səs vermə məntəqəsi fəaliyyət göstərəcək. Təxminən 1000-ə yaxın səyyar səs vermə məntəqəsi qurulub. Seçkilərdə 5 il müddətinə bələdiyyə rəhbərləri və muxtarlarla yanaşı bölgə ümumi məclisi və bələdiyyə məclisi üzvləri də müəyyənləşdiriləcək. 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə ASTV-nin efirində siz xəbərlərin 9 olan buraxılışını izlədiniz. Hələlik.